Bədii ifadə vasitələrini göstərin. Siz bilirsiniz ki, bədii dilin tərkibində bədii təsvir və ifadə vasitələri də ola bilər. Təsvir vasitələri 5 dənədir: epitet, təşbeh, metafora, metonimiya və simvol. Bədii ifadə vasitələri isə bir qədər daha çoxdur. Demək, epitet bədii təsvir vasitəsidir, simvol da bədii təsvir vasitəsidir, anafora bədii ifadə vasitəsidir, düzdür. Kinayə də bədii ifadə vasitələrindən biridir, mübaliğə də. Testin doğru cavabı 2, 3, 5. Demək, testin doğru cavabı D.